Xəbər verdiyimiz kimi, ötən gün əməkdar artist Baloğlan Əşrəfov koronavirustan dünyasını dəyişib. Sənətkarın oğlu Peyman Əşrəfov atasının yoxsuzluğuna dözə bilməyib bu sözləri deyib. Ata, sən mənim hər şeyim idin. Niyə qoydun getdin bizi? Heç olmasa yuxuma tez-tez gəl. Səni yuxumda gözləyəcəm. Bircə təsəllim bu oldu ki, kişi kimi yaşadın. Kişi kimi də getdin bu həyatdan. Kişi kimi əyilmədən yaşamağı bizə sən öyrətdin. Qeyd edək ki, Baloğlan Əşrəfov öz vəsiyyəti ilə Masallı rayonunun Bədalan kəndində ata-anasının yanında torpağa tapşırılıb.